Salam, hörmətli müəllimlər. MMİ kitabından statistika və ehtimal bölməsinə aid olan test tapşırıqlarının izahına baxaq. Əgər bu video sizin üçün faydalıdırsa, kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Fikirlərinizi rəy bölməsində gözləyirəm. Test 6-da birinci sualdan başlayaq. Bir zərb 5 dəfə atılan zaman 3 dəfə sadə, 2 dəfə mürəkkəb ədədin düşməsi hadisəsinin ehtimalını tapın. Baxırıq ki, zərin üzərində 1, 2, 3, 4, 5, 6 yazılı xalları vardır. Əgər birincidə sadə deyirsə, sadələri buradan seçib yazaq. 2-dir, sadə 3-dür və bir də 5-dir. Yəni, 6-da 3 xal vardır. Bu da edir 2-də 1. Amma mürəkkəb ədədlərə baxsaq isə, mürəkkəb ədəd burada 4-dür və 1-də 6-dır. Bu isə 6-da 2, yəni 3-də 1 xaldır. İndi onda yazarıq, bu Bernoulli sınağıdır. Yazarıq ki, 5-dən neçə dəfə atılıb? 5 dəfə atılan zaman 3 dəfə düşməsin deyir. 3 dəfə 2-də 1, yəni sadə ədəd 2-də 1-dir. 2-də 1 halda da, yəni sadə ədədin düşməsi 3 dəfə. Burasın, burada da 3-də 1 üzərində 2 yazaram. Bunu hesablayaq. 4, 5-im 20, 2-yə bilərəm 10. Vurulsun, 2 üstündə 3, 2 vurulsun, 4. 1, burada da yazaram 9-da 1. Bununla bu gedər. 4, 9-um 36, burada da sürətdə də olar 5. 5 bölünsün 36, doğru cavabım C variantı. İkinci sual. İmtahanda düşən 6 sualın hər birinin 3 cavab variantı verilmişdir. 6 da sual var, hər birinin 3 cavabı varsa, demək o 3 dənədən bir dənəsi doğrudur, 2 dənəsi də yanlış cavabdır, yəni 3-də 2 də yanlış olması da ehtimaldır. Zahirin 6 sualdan 4-ünə düzgün cavab verməsi, demək kombinizon 6 sualdan 4-ünə doğru cavab verəcəksə, 3-də 1 üzərində 4, digəri də doğru cavab vermiş olmayacaq da, yəni 2 dənəsinə burada üzərində 2 yazarıq. Bunu da hesablayaq. Demək, 6-dan 4, 6-dan 2 deməkdir. 5, 6-ım 32-yə bölərəm 15. Vurulsun. Burada yazaram 3 üstü, 3 vurulsun 27, 1. Burada da yazaram ki, 9-da 4. Bununla bu gedər, burada 5 qalar. Başqa gedən də yoxdur. 4, 5-im 20. Burada da 27-dən 9-a varsa, 7, 9-um 63. 2, 9-um 18, 243. Doğru cavabım C variantı. 3 nömrəli tapşırıq. İmtahanda düşən 5 sualın hər birinin 4 cavab variantı var. Yenə də 4 cavabı varsa, əgər ondan 4-dən bir dənəsi doğru olur, 4 dənə də 3 ehtimalla da ki, yanlış olmuş olur. İndi 5-indən, 5 sualdan ən az 3-ünə deyirsə, bu 3-ünə də doğru cavab verə bilər, 4-ünə də, 5-ünə də. Ona görə ayrıqda hesablayırıq. 5-dən 3, 4-də 1 üzərində 3, 4-də 3 üzərində 2. Sonra kombinizon 5-dən 4, 4-də 1 üzərində 4, vurulsun 4-də 3 üzərində 1. 5-dən 5 hamısına doğru cavab verir, 4-dən 1 üzərində 5 yazacaq. İndi bunları hesablayaq. Birincinin cavabı eləyər 4, 5-im 20, 10. Onun burada eləyir 512, vurulsun 2. 10 vurulsun, 3-üm də 9. Bunun getsə, eləyəcək 45 bölünsün, 512. Digərinə baxaq. Burada 512 vurulsun 2. 5, 3, 5-im də 15. Burada isə yenə 512 vurulsun, 2-də 1 eləyəcək. İndi bunların üçünü də cəmləsək, ortaq məxrəc 512 vurulsun, 2-də yuxarı düşəcək, bura 90, üstə gəlinsin. 15-i 2-yə vuraram, 2-yə vurmağa ehtiyac yoxdur, 15 üzərinə gəlinsin 1. Bu da eləyəcək 106 bölünsün, 512 vurulsun, 2. 2-yə də ixtisar aparsın, 512-də 50 3 eləyər. 53 bölünsün 512. Doğru cavabım olar B variantı. Bunlar hamısı Bernoulli sınaqlarıdır. Yəni Bernoulli düsturu nədir? Futbol komandasının oyununda
qalib gəlməsi hadisəsi ehtimalı 3-də 1, qalib gəlməsidirsə, qalib gəlməmə ehtimalı da ki, 3-də 2-dir. İndi deyir ki, bu komandanın növbəti 4 oyunundan ən az 2-sində qalib gəlməsi hadisəsinin ehtimalı. Ən az 2-sində qalib gəlsə, 3-ündə də qalib gələ bilər, 4-ündə də, yəni qalib gələ bilər. Ən az 2-sində amma qalib gəlməlidir. Ona görə yazıram ki, kombinasyon 4-dən 2-si qalib gəlməsi 3-də 1 ehtimalı üzərində 2 vurulsun. 3-də 2 üzərində 2. Sonra 4-dən 3-lüsü burada 3-də 1 üzərində 3, 3-də 2 üzərində 1 yazaram. 4-dən 4, 3-də 1 üzərində 4. Bunların hamısını hesablayaq. Cəmlərim. Demək, birincidə eləyəcək 4, 81, 3, 4, 12, 12-ni 2-yə bölürəm 6. 6-nın 1-i getsə 2, 2, 4. Demək, 3, 4, 12, 12, 12-ni böldüm 2-yə 6. 2 orada qaldı. 3 üstü 3 yazıram. 3, 4, 12, 2-yə böldüm 6. Vurulsun 4. Bu belə olsun. Sonra digərinə baxaq. Hamısına 81 yazsaq, burada 4. Burada da 81 yazsaq, burada da eləyəcək 1. Bunlar da cəmləyəndə 81 məxrəcdədir. 4 üzərinə gəlinsin 24, üzərinə gəlinsin 1. Bu da eləyir. Hə, burada bir də 2 də var. Demək, 4 vur 2, 8-dir bu. Yuxarıda eləyir, demək, 9, 3, 33, 81. 3-ə də ixtisaparsam, 11 bölünsün 27. Doğru cavabım 11 bölünsün 27, D variantı olar. 4-cü sualda. 5-ci sual. Telefon mağazasında satılan hər 4 telefondan, bu əvvəlki testdə də var idi bu sual eynisi, 4 telefondan biri kreditlə satılırsa, 4-dən biri kreditlə satılır, 4-dən 3-ü kreditsiz. Təsadüfə seçilmiş 5 telefonun, 5 telefondan ikisinin kreditlə satılmasını sizə 4-də 1 üzərində 2, 4-də 3 üzərində 3. Toplamda 5-dən olmalıdır. 5-in ikilisi 4, 5-im 22, 10 vurulsun. Burada yenə də yazarıq ki, 512 vurulsun 2. Burada da 3-üm 9, 3, 9-üm da 27 olar. Bu 2 ilə bunu aparsaq burada 5 qalar. 512-də 5, 7, 35, 135. Doğru cavab D variantı olar. 6-cı sual. İmtihanda düşən 15 sualın hər birinin 5 cavab variantı var. 5 cavab variantı varsa, 5-dən biri doğru olma ehtimalıdır. 5-dən 4-ü yanlış. Demək, Vasif bu suallardan 12-sinin cavabını dəqiq bilir. Qalır 3 dənə sual. Vasifin təsadüf olaraq cavablandırdığı digər 3 sualın yalnız birinin doğru olması. Demək, 3 dənədən biri doğru olacaqsa, 5-də 1 üzərində 3 yazacağım. 5-də 4 üzərində də 2 yazacağım. Yəni, ikisinə də yanlış cavab vermiş olacaq. 3 vurulsun, 100. Burada yazaq ki, üzr istəyirəm, burada 1 yazmalıyam, bir dənəsi. 125, burada da 4 dördüm, 16. Bu da eləyər 3 altın, 3 altın, 18, 48 bölünsün, 125. Doğru cavab A variantı. 7-ci sual. 5 ədəddən ibarət məlumat bazasında həm ədədi orta, həm moda, həm median 9-dur. Üçü də bir-birinə bərabərdirsə, bu normal paylamadır. Sonra deyir, ən böyük fərq 8-dir, ən böyük ədəd də 12-dir. Demək, ən böyük ədəd 12-dirsə, ən böyük fərq də 8-dir, ən kiçik ədədimiz nə olur? 12-dən 8 çıxardıram, 4. Çünki ən böyük ədəddən kiçik ədəd çıxanda ən böyük fərq yalanır. Moda, median 3-ü də 9 olduğundan ən böyük fərqi yazdıq. Sonra moda 8-dirsə, demək, burada 2-dən 9-dirsa, 2-dən 9 ədədi varmış, 2-dən 9 yazıram, bir dənəsini bilmirəm, x yazıram bura tutaq ki. Çünki 5 dənə ədəddir də. Ədədə ortada 9 olduğundan, median da 9 olduğundan, median burada da ola bilər. Ədədə ortada tapmaq üçün x üzərinə gəlinsin. 12 üzəri 2, 9, 18, 22, 34. Bölürəm 5-ə, bərabər eləməliyəm. Neçədir? 9 ədədə orada. X bərabər olur 45-dən. Çıxardıram 34-ü, eləyir 11. Demək, bu ədəd 11-imiş.
İndi deyir ki, ədədləri bu ədədləri azalmayan sıra ilə düzdükdə, yəni artan sıra olsun da, artdıq getdikcə artsın. Dördüncü ədəd hansıdır? Baxın, 1, 2, 3, 4, 11-dir. Doğru cavabım C variantı. 8-ci sual. Məktəb kitabxanası üçün ayrılmış 72 riyaziyyat. Bu riyaziyyat. 120 dənə fizikadır. 168 dənə də kimya kitabı var. Dərsliyi hər qutuda bərabər sayda və eyni növ dərsliyi olmaqla mümkün olan ən az sayda qutulara. Ən az sayda qutu deyirsə, təbii ki də nəyəcəyik? Əbobların tapacağıq. Əbob 72, 120 və bir də 168. Hər üçünün içərisində 24 vurğu var. 24 vurulsun 3 budur. 24 vurulsun 5 budur. 24 vurulsun 4, 6, 7 də budur. İndi demək 24 dənə bizdə nə qədər qutumuz oldu? Qutuların sayı baxın budur. 3 dənə, 5, burada da 7. İndi qutularımızın sayı deyir ki, təsadüfən seçilən 3 qutunun. Çünki hər qutuda 24 dənə yerləşəcək hamısından. Riyaziyyatdan da, fizikadan da, kimyadan da. Demək 3-ün üzərinə 5 gəlirəm, üzərinə 7 gəlirəm. Eləyir bu 15 dənə qutu var. Deyir seçilən 3 qutunun. Demək 15 dənədən 3-ü seçilir. İndi 3-ünün də fizika dərsliyi olması. İndi baxaq görə fizikadan olan qutuların sayı nə qədərdir? 5 dənə. 5 dənədən neçəsini seçirəm? 3-ünün də fizika olsun. 3-ünü seçirəm. Yəni fizikaların içindən seçməliyəm ki, əlverişli halımda fizika düşsün də. Burada olar 5, 4, 3. Burada da olar 15, 14, 12. 3 sətir apardıq çünki birdən 3-ə qədər hasilləri apardım. Bu 13 olmalıdır. İndi burada. Bununla bu gedir, bu da gedir. Sonra bunlar gedir 2, 7. Yuxarıda qalır 2, aşağıda da qalır 3, 7, 21, 91. 91-də 2 doğru cavabım olar A variantı. Keçək 9 nömrəli tapşırığa. 9-cu sualda deyir, normal paylama əyrisi məktəbdəki 1200 şagirdin boyunun uzunluğu metrlə göstərilmişdir. Ədədi orta bizə verib ki, bunu 1,5-dir. Bilirsiniz ki, normal paylama o vaxt deyilir ki, moda, median və ədəd orta bir-birinə bərabər olsun və qrafikdə ədədi ortaya nəzərən simmetrik qurulur. Bunu 1,5 verib ədədi ortanı. Standart meyldə, yəni sigmamızda bərabərdir nəyə? 0,10-da 2-yə. Bu, lap ətraflarına baxsanız 34%, 34% yazılanda 1 sigma ətrafı deyirik buna. 2 sigma ətrafı və 3 sigma ətrafı bu şəkildə davam edir. Şagirdlərin təxminən 68, 95, 99 normal paylama qaydası da deyilir buna. Şagirdlərin təxminən neçəsinin boyu 1,3 ilə 1,9 arasındadır. Baxaq görə 1,3 arasında baxın 34% üzərinə gəlsin, 34% üzərinə gəlinsin, bir də 13,5% var. İndi bunların hamısını cəmləyək görə neçə faiz eləyir? 68 üzərinə də gəlsən bu 5 1, 8, 81,5% eləyir. Sonra deyir ki, indi arasında yerləşər. İndi 1200-ün bu qədər faizi təşkil edir də. 1200-ün 81,5%-ni tapıram. 100-ə bölürəm. 12-ni də 81,5-ə vursanız kalkulyatorla və yaxud da əldə, yəni yazaraq 9,78 alarsınız. Doğru cavabım olar E variantı. 10-cu sual. 10-cu və 11 tipli suallar vaxtı ilə MİQ imtahanına da düşüb. 5 dənə mənfi ədəd var. 7 dənə də müsbət ədəd var. Deyir, təsadüfən seçilmiş 4 ədədin hansının müsbət olması. Baxıram ki, 4 dənə ədədi necə seçsəm müsbət olar işarəsinə uyğun olaraq. Müsbət, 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 müsbət. Bu, hansı müsbət eləyər? Hamısı mənfi olsa, sonra ikisi müsbət, ikisi mənfi olsa. Çünki mənfilərin sayı cüt sayda olmalıdır ona görə. İndi bu üç halı da yoxlamalıyam, yəni hesablamalıyam. Demək, 4 dənə ədəd seçilib. Normalda neçə dənə ədəd var? 12 dənə ədəd var. Məxrəcdə yazaram ki, kombinzon 12-dən 4-lüsü. Sürətdə nə yazacağım? Əvvəlcə 4 dənəsini müsbətlərdən seçəcəm, yəni 7-nin 4-lüsü. Üstə gəlinsin, 4-ü mənfilərdən seçəcəm, 5-dən 4-lüsü. Üstə gəlinsin, ikisi müsbət, ikisi mənfilərdən seçəcəm, 7-dən 2 dənəsi, 5-dən 2 dənəsi. Bunu hesablayaq. Demək, 7-dən 4-lüsü 7-dən 3-lüsüdür. 7, 6, 5, 3-ə də bölsəm, 5, 7, 35 üstə gəlinsin, 5 üstə gəlinsin, 6, 7, 42-yə bölsəm, 21 vurulsun,
4, 5, 20, 10. Aşağıda da yazıram 12, vur, 11, vur, 10, vur, 9, bölünsün 24. Bərabərdir. 210 üzərinə gəlirəm 40-ı, eləyir 250. 24, burada da 12, 11, 10, 9, 8-i yazaq. Bununla bu gedir 2 qalır burada. Bu 10-la bu gedir 25 qalır. Aşağıda olur 99, yuxarıda da olur 50. Doğru cavabım 50 bölünsün 99 D variantı. 11 nömrəli tapşırıq. 5 müsbət, 6 mənfi ədədlər təsadüfü seçilmiş 4 ədədin hasilinin mənfi olması. Hasilin mənfi olmasını deyirsə, demək müsbət, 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 mənfi. Yəni mənfilərin sayı tək olmalıdır. Tək ədədlər də 1-dən 4-ə qədər 1 3-dür. Ona görə 3 dənə mənfi və yaxud da 1 dənə mənfi olması hallarına baxıram. Ya da 3 dənə mənfi, biri müsbət olar. Bu hallar var. İndi aşağıda yazacağıq ki, 11 dənə ədəd olduğundan kombinzon 11-dən neçədən seçilib? 4-ü seçilib. Yuxarıda yazaram ki, demək 5 dənə müsbətdən əvvəlcə 3 dənəsini seçirəm. 5 dənədən 3-ü, 6 dənədən 1 dənəsi üstə gəlinsin. 6 dənədən 3-ü, 5 dənədən 1 dənəsi bərabərdir. 5-in üstüsü 5-in ikisidir. 4, 5-im 20, 10, vurulsun 6 üstə gəlinsin. 6, 5, 4, 4, 6-im 24. Yox, 4, 5-im 20. 20 vurulsun, burada da 5. Aşağıda isə 11, 10, 9, 8 bölünsün. 24 yazaram. Bərabərdir. 60, 2, 5, 10, 160. Burasını 24. 11, 10, 8, 9, 8. Bununla bu getdi. Bununla bu getdi 2-yə. Sonra. Bununla bu 3-ə gedər. Burada 3 qalar. Burada 8 qalar. Eləyər 2, 8, 16, 30. Axırışda da 33, 33-də 33-də 16 doğru cavabım B variantı. 12-ci sual. İki sər eyni anda atıldıqda üst-üzə düşən xallar cəminin 4-ə bölünən ədəd olması hadisəsinin ehtimalını tapın. 4-ə bölünən ədəd. İki sər üst-üzə düşür. 4-ə bölünməsi üçün baxın, onsuz da cəmlər 4, 8, 12, cəmi maksimum 12 olduğuna elə bu ədədlərdən biri olacaq. Ona görə yaza bilərəm ki, 1, 3, 3, 1, sonra 2, 2. Sonra 8 olması üçün 2, 6, 6, 2, 4, 4, 3, 5, 5, 3. Yəni az deyə sayarıq da burada 6, 6 bu hallar var. 3 dənəsi burada, 5 dənəsi burada, 8, 9 dənə hal var. Əlverişli halım. Amma ümumiyyətlə üst-üzə düşən xallar ümumiyyətlə nə qədər olacaq? Mümkün halların sayda 2 zər atılırsa 36-dır. Bu da eləyir 4-də 1, yəni B variantı. 13-cü sual. Demək, məktəbin bu sinif şagirdləri arasında 4 meyvədən ən çox xoşladığı meyvə hansıdır? Adlı sorğu keçilib, təsadüfən seçilmiş 2 şagirdin ikisinin də banan və ya nar xoşlaması. Hə, ya banan xoşlayacaqlar, ya da nar xoşlayacaqlar, yəni hər iki hal olduğuna görə. Ümumiyyətlə yazaq, alma 7 dənədir, portağal 4 dənədir, banan 10 dənədir, məlumatlarımı yazıram, nar da 6 dənədir. Toplamda görə nə qədər meyvə var? 20-27 dənə meyvə var imiş. Demək, 27 dənə meyvə varsa, normalda 27 dənədən ikisi, yəni iki nəfərdən sorğu, daha doğrusu təsadüfən seçilmiş iki şagir seçilibdir ona görə. Banan və ya nar olması deyirsə, demək, bananın olması 10 dənədən ikisi, ya ikisi də bananı xoşlayar, ya da nar deyir də, narlardan 6-dan ikisi. Çünki deyir ki, hər ikisinin də, ya bananı xoşlasınlar, ya da nar xoşlasınlar. Yəni, ikisi də bananı seçə bilər, ya da ikisi də narı seçə bilər. Burada olar 27, 26 bölünsün 2, yəni elə birbaşa 13 yazaq bura. Burada da 19-um, 2, 45 üstə gəlinsin, 5, 6, 30, 2, 15.
60 yuxarıda alınır, 27 vurursan 13 də burada alınır. 3-ə ixtisar yaparsan burada 20 qalar, burada 9 qalar. 3 9-um 27, 117, burada da 20. Belə bir cavab da B variantında. 14-cü sual. Aşağıda 30 şagirdin imtahanda topladığı ballar haqqında məlumat verilmişdir. Vermiş məlumatı müəyyən intervalda qruplaşdırmaqla 6 sinifə ayırsaq, tezlik cədvəli aşağıdakılardan hansı olar? Tezlik cədvəlini ümumiyyətlə biz qurmağımız üçün bizə nə lazımdır? Biz ən böyük fərqdən, 90, daha doğrusu ən böyük ədəddən, burada 98-dən böyük ədəd, ən kiçik ədədi çıxardırıq. Ən kiçik ədəd də 17-dir. Bölürük 6 sinif, sinif ayırmışıq da. Niyə belə eləyirlər? Ona görə ki, əgər məlumat bazasında ədədi qiymətlər çoxlu sayda olub, az təkrarlanırsa, onda bu məlumat intervallarda və yaxud da siniflərdə qruplaşdırılır. Yəni, nə deməkdir? Tutaq ki, verilən ədədlə, məsələn üçün bu sırada, eyni təkrarlanan ədədlərdən çox olsaydı, onun say olaraq qarşısına yazardıq. Amma baxırıq ki, burada çox da təkrarlanan ədəd yoxdur. Məsələn, eyni gələn ədədlərin sayı çox azlıq təşkil edir. Hətta bəlkə də yoxdur. İndi baxacaq. Yəni, fərqli-fərqli ədədlər olduğuna görə onun siniflərdə və yaxud da intervallarda eynidir, yəni onsuz da anlayış, qruplaşdırırlar. İndi bizə də bunu qruplaşdırmaq üçün, yəni belə qruplaşdırmaq üçün ən böyük ədəddən ən kiçik ədədə çıxardırıq, bölürük. Neçə dənədir sinif? 6 sinifə. Bu da bərabərdir. 98-dən 17 çıxardacağım, eləyəcək 81, böləcəm 6-ya, bu da eləyər 1, 21-in içərisində 13 tam. 6-da 3, bu da eləyir 13,5. 13,5 elədi. 13,5-dirsə, baxın, belə deyək də, 13-ə uyğun da hesablaya bilərsiniz, 14-ə uyğun da hesablaya bilərsiniz. Onda deyəcək ki, aşağı ilə yuxarı, yəni məsələn tutaq ki, deyək ki, 10-dan 15 arasında. Burada 15-dən 10-u çıxardan neçə eləyir? 5 eləyir. Bizdə yaratdığımız ədədlər arasında fərq 13 olmalıdır. 14-ə uyğun da yaza bilərsiniz. O, baxır sizin seçiminizə, indi onu da izah edərəm. Biz gəlin aşağıya 13-ə uyğun olaraq götürək. Deyək ki, ən balaca ədəd 17. 17-dirsə 17-nin üzərinə 13 gəlirəm, eləyir 30. Sonra 30-dan sonra gələn ilk ədədə baxıram. 30-dan sonra gələn, baxaq görək, burada 30-dan sonra gələn ilk ədəd hansıdır? Sonra baxır ki, 31-dən, 31-in üzərinə 13 gəlsəm, eləyəcək 44. Sonra 45, 58, sonra 59, elə burada hamısını eyni çəvir. Baxaq görək, bütün variantlarda elədi. Yox deyəsən. Baxaq görə bir də, baxaq ki, doğru olsun, 13-dür, burada da 13-dür. Sonra 59-dan üzərinə 13 gəlsəm, eləyəcək 59, demək, 59-un üzərinə 13 gəlsəm, 72. Sonra 73, üzərinə 13 gəlsəm, eləyəcək 86. Sonra da 86-87 üzərinə də 13 gəlsəm, eləyəcək 13 gəlsəm, 100. Baxın, bu ədədlərdən biri olmalıdır. Məsələn üçün, uyğun gəlir burada ya C variantı, ya da ki A variantı. İndi baxaq görə hansıdır. Sonra isə gəlin sayaq ona uyğun da variantımızı götürək. Elə 14-ə baxsaz da, 14-ə uyğun baxsaz da eyni olacaq. 14-lə də olsa 14-lə 14 eləncəsini hesablayarsınız və sayın da ona uyğun. İndi baxaq görə 17 ilə 30 arasında hansı ədədlər var. Birini yazsaq, cavabımız düz gəlsə götürərik. 17 ilə 30 arasında ilk ədədimiz, demək 19, 17 də var da. ilə 30 arasında 20 var. Sonra 2 dənə 20 var. Burada hamısını yazıb xətt çəkə bilmirəm deyə biraz çətinliyi seçirəm. 22. Sonra 19. Sonra 17. Sonra 23.
Bitdi, bu qədərdir. Sayı nə qədər idi? 6 dənə. Demək, bunun qarşısına 6 yazmalı idilər. Baxaq görək, məsələn, A variantı ola bilməz. Bunu silirəm. Doğru cavabım C variantıdır. İndi baxın, başqa cür necə yanaşa bilərsiz? Məsələn, 14-lə hesablasaydıq, necə yazacaqdıq? 14-lə hesablasaydıq, məsələn, 17-dirsə, birincisi, üzərinə 14 gələcəkdi. 31 yazacaqdı. 17, 31. Sonra yazacaqdıq ki, 32 üzərinə 14 gələcəkdi, olacaqdı 46 və s. bu cür. Sonra 17, 31 arasındakı olan ədədləri sayacaqdı. Məsələn, o nə qədər idisə, ona uyğun da cavabları seçəcəkdi. Amma elə burada C variantı uyğun gəlir deyə, elə C-ni götürdük. Digərini yoxlasaq, yanlış olacaqdı. Yəni, 2 dənə doğru cavab verməzlər. Sonra gecək bu 15 nömrəli tapışırıqa. 15-ci sualda nə deyir? Deyir, cədvəldə 80 müəllimin bir ayda keçirdiyi dərs saatlarının sayı verilmişdir. Bir müəllim ayda orta hesabla neçə saat dərs keçir? Bizdə sinif dərs saatı verib, bir də tezlik müəllimlərin sayını verib. Ümumiyyətlə, deyək ki, tezlik nədir? Məlumat bazasında ədədi qiymətin təkrarlanma sayına həmin ədədi qiymətin tezliyi deyilir. Məsələn, tutaq ki, deyək ki, məsələn, 2 ədədindən təkrarlanan sırada 2-dən çoxdur. 3 dəfə təkrarlanmışsa, buna uyğun olaraq tezlik 3-dür. Bir də nisbi tezlik var. Bəs nisbi tezlik nədir? Tezliyin qiymətinin ümumi məlumatın qiymətinə olan nisbətinə də nisbi tezlik deyirik. Məsələn, tezliyi hesabladıq, tutaq ki, 3 ümumi tezlik sayı da məsələn nə qədərdirsə ona bölürük. Bu da eləyir nisbi tezlik. Ümumi tezliyin sayını deyəndədir ki, ümumi saydan söhbət gedir də. Yəni məsələn müəllimlərin sayı və yaxud da nə verilibsə onun sayı. İndi biz də burada nə istəyir bizdən? Orta hesabla neçə saat dərs keçir deyirik. Bir də intervalın orta nöqtəsinin tapılması var. İntervalın orta nöqtəsinin tapılması üçün aşağı bərabərdir. Aşağı sərhəd, üzərinə gəlirik yuxarı sərhədi, bölürük ikiyə. Və yaxud da dediyimiz kimi, əgər məlumat bazasında ədədi qiymətlər çoxlu sayda olub, az təkrarlanırsa, onda bu məlumatları intervallarda və yaxud da siniflərdə qruplaşdırırlar. Baxın, görürsünüz, yəni bunu 8, 12, 13, 17, 18, 22 intervallara ayırıblar. Burada da həmin sinifin orta nöqtəsi sinifin aşağı sərhəd qiyməti ilə yuxarı sərhəd qiymətin cəminin yarısına bərabər olur. İndi bizdə nə edəcəyik burada? Əvvəlcə, birinci üçün baxıram, 8-dir aşağısı, yuxarısı da 12-dir. Bunu bölürəm 2-yə, orta nöqtəsi olur bunun 10, birinci üçün baxdım. Sonra 13-ün üzərinə 17 gəlirəm, bölürəm 2-yə, bu eləyir 15. Sonra üçüncüsünü hesablayıram, 18 üzərinə 22 intervallar, baxın, bu 8-12 yazılıb, bu intervalda aşağı sərhəddimiz 8-dir, yuxarı sərhəddimiz də 12-dir. İntervalın orta nöqtəsini tapırıq biz. 18-in üzərinə 22 bölünsün 2 eləyir. 30, 40, 40-ın dəyərsi 20. Sonra digərlərini burada yazacağam. 23-ün üzərinə 27 gəlirəm, bölürəm 2-yə. 50-nin yarısı 25 və nəhayət 28-in üzərinə 32 gəlib 2-yə də böldükdə bu da elədi 30. Sonra nə edəcəm? Baxın, bu orta nöqtələri vururam tezliklərin sayına. Birinci üçün birinciyə uyğun olan 10 vurulsun 15. Üzərinə gələcəm. 16 vurulsun 15, üzərinə gəlinsin 23 vurulsun 20, üzərinə gəlinsin 25 vurulsun 14, üzərinə gəlinsin 12 vurulsun, bunun da orta nöqtəsi neçə idi? 30. Bunu da böləcəm saylarına. İndi ümumi sayı necə tapacaq? Ümumi saydakı tezliklərdə müəllimlərin ümumi sayı nə qədərdir? 15 üzərinə gəlsin, 16 üzərinə gəlsin, 23 üzərinə gəlsin, 14 üzərinə gəlsin, 12. Baxın, bunu hesablayacaq sadəcə. Aşağını əvvəlcə hesablayaq. 14, 16, 30, 53 üzərinə gəlinsin, bu da eləyir 27, bu aşağısı ilə də 80. Bunu da hesablasaq, bunu kalkulyatorla hesablayacağım bir dəqiqə. Baxın, bunu da hesablasaq, 1500 60, bunu da bölürük 80-ə, bunları aparsaq eləcək 15-in içərisində 8, 2, 8-in bir dəfə, 76-in içərisində də 9 dəfə, 40 qalır, bu da 5, 19 tam onda 5, doğru cavabım olar D variantı.
Sonra keçirik 16 nömrəli tapşırığa. 16 nömrəli tapşırıqda nə deyir? Deyir ki, gövdə budaq sxemi məktəbdəki 70 müəllimin yaşını göstərir. Məlumata görə müəllimlərin yaşını, modu və medianı cəmini tapın. Baxın, burada gövdə nəyi göstərir? Tutaq ki, məsələn, deyək ki, insanların yaşı başlayaraq, məsələn, üçün 0-dan 0 daxil deyildə neçənsə arasında olur, amma daha 200 olmur da. Yəni normalda 100 olan 3 rəqəmli olmur, 2 rəqəmli olur. Bu gövdədə yazılan rəqəmlər müəllimin yaşını göstərsində onluq rəqəmidir, amma budaqda yazılan rəqəmlər isə onun təklik rəqəmidir. Yəni necə? Tutaq ki, məsəl üçün gövdəyə məsələn birincidə 2 yazılıb, sonra budaqda məsələn 3 gəlirsə, 23 yaşda müəllim var imiş, sonra 24 var imiş, sonra 24 var imiş, 25 və s. Lap aşağıdakına baxsaq, məsələn 6 onluq rəqəmidirsə, bunun onluq mərtəbəsindəki rəqəmidirsə, budaqda məsələn 0-dirsə, məsələn 60 var, sonra 60 var və s. bu cürdür. Yəni bunu demək istəyir. İndi deyir ki, medianı tapın, modanı tapın. Moda ən çox təkrarlanan ədədsə, baxırıq ki, burada ən çox təkrarlanan rəqəm hansıdır. Məsələn, ikinci sırada 7 var, 2 dənə, 4-dən 2 dənədir, 5-dən 2 dənədir. Üçüncü sıraya baxsaq, 4-dən 3 dənədir. Dördüncü sıraya baxsaq, baxın, 9-dan 4 dənədir, digərlərində 4 dənə olan hal yoxdur. Ona görə bunun modası olacaq 49. İndi baxaq, median nədir? Mediandakı sayacı, ümumi sayın görə nə qədər burada ədəd varmış. Birinci sətir üçün baxıram. 3, 3, 3, 11 dənə. İkinci üçün baxıram. 11, 12, 13, 14, 15 dənə. 15 dənə, 16 dənə, 17 dənə və bir də 11 dənə. Bərabərdir. Görüm nə qədər ədəd varmış. Onun ortası olacaqdır ona görə. Olur. Bu elədi 26, cəmi elədi 30, 42. Üzərinə gəlinsin, bunların ikisinin cəmi də 28. Elədi 6, 70-dən. 70-dən ədəd var imişsə, onda 35-dən 36-cı ədədin cəmi lazımdır bizə. 35 və 36-cı ədədin cəmi. Bunu silin, 70-dən imiş ədəd. 35-ci ədədi sayaq görək. İndi birincidə dedik ki, 11 dənə var imiş. Sonra gəlirdi 12, 13, 14, 15 dənə. 4 dənəsi 15 dənə. Sonra gəlirdi 16 dənə. Görək elə bunların cəmləri nə qədər idi? 26. Sonrası gəlir. Bu elədi 26 dənə. 10 dənəsi daha lazımdır. İndi 26-dan sonra sayıram. 27, 28, 29, 30, 31, 32, 33, 34, 35. 35-ci ədəd, baxın, 45-dir, sonrası da 47-dir. Bunların ikisinin cəminin yarısıdır. Bilirsiniz nə demək istəyirəm? Baxın, bunu hesablayaq, sonra oradan da göstərəyim. Çünki üstündə saydım deyə orada yaza bilmirəm, bəlkə də tam anlaşılmadı. 7 üzərinə 5 gəlirəm, eləyəcək bu 2, 9, 92 bölünsün 2, bu da eləyər. 46. Bu da 46 idi. Median 46 idi. Bunların cəmini istəyirdi. O biri necə tapışdı? 49. Bunlar da cəmiləsə 5, 95. Doğru cavabın 95 E variantı olar. Yəni necə hesabladım? Baxın, bura gövdə yazılıb. Bura budaq yazılıb. Bura 2 yazılıb. Məsələn, 3, 4, 4, 5, 5. Yəni buna uyğun olaraq saydıq. Burada 3 dənəsə ədədlər, sonra 4 dənəsə ədədlər. Bura qədər saydım, elədi 26 dənə. Sonrakı başlayaraq saydım. Məsələn 0, 27-ci ədəd 40 oldu. Sonra məsələn tutaq ki 27-ci ədəd 41 oldu. Belə-belə saydım ki, burada 35-dən 36-cı ədədlərin cəminin yarısı lazım idi ona görə. Elətdik. Smaylik oxşadı. 17 nömrəli tapşırığa. 17 nömrəli tapşırıqda nə deyir? Cədvəldə 20 şagirdin 5 ballıq sistemdə topladığı balla verilmişdir. Şagirdlərin topladığı balların standart meyinini tapın. Standart meyin nədir? Baxın, sigmadır. Sigmanın kvadratı necə hesablanılır? Bizə ədəd orta lazımdır. Ədəd ortanı tapıq əvvəlcə. 0 üzərinə gəlinsin, 3 üzərinə gəlinsin, 2 üçüm 6 üzərinə gəlinsin, 3 5-im 15 üzərinə gəlinsin, 4 4-üm 16 üstə gəlinsin, 4 5-im 20 bölünsün.
Yəni 5 toplayan ballar 4 nəfər olduğuna görə 4-ü 5-ə vururam. Məsələn, 4 bal toplayanların sayı 4-dən olduğuna görə 4-4-ü 16 bölürəm. Bunların sayını baxaq görək. 1, 3, 4, 4-ün üstünə 3, 7, 7-nin üzərinə 5, 12, 12-nin üzərinə 4, 20 dənə. Bu da bərabərdir. 3-ün üzərinə 6 gəlirəm, eləyir. 9, 24, 40, 63. Ədəd ortamızı 3 aldıq. Sonra nə edirdik? Ədədlərdən bir-bir çıxardırdıq ədədi ortanı. Sonra kvadrata yüksəldirdikdə biz dispersiyanı tapmaq üçün dispersiyanı tapırıq və kök altında da yazanda bu da olur bizim üçün standart meylimiz. İndi əvvəlcə məsələn üçün 0-dan 3-ü çıxardacağam, 1-dən məsəl üçün 3-ü çıxardacağam, sonra 2-dən 3-ü çıxardacağam və kvadratlara yüksəldirəcəm. Birbaşa elə burada yazıram. 0-dan 3 çıxardıram, mənfi 3 kvadratı 9, üzərinə gəlinsin 2, 2, 4, amma burada sayları da var da, saylarına da vurmalıyıq. 3 dənə olduğuna görə 3 vurulsun, 2, 2, 4, üzərinə gəlinsin 3 vurulsun, 3-dən 2-dən 3-ü çıxardıram, 1 kvadratı 1 eləyir, üzərinə gəlinsin 5 vurulsun, 3-dən 3 çıxardıram 0, üzərinə gəlinsin 4 vurulsun, 4-dən 3 çıxardıram 1 kvadratı 1 eləyir. Sonra üstə gəlinsin 5-də 3-dən 5-dən 3 çıxardıram 2 kvadratı 4, 4 4-üm də 16. Bunu da bölməliyəm, saylar da 20 idi də. Bərabərdir, bunu hesablayaq. 9, 3, 4-üm 12, 12-nin üzərinə 9, 21, 21-in üzərinə 3 gəlirəm 24, 24-ün üzərinə 4, 28, 28 üzərinə gəlsin 16, bölünsün 20. Baxaq görə bu da neçə eləyir. 44 bölünsün 20, aparsaq 22, 10, 2 tam onda 2 eləyər. Bizə də bu lazım idi da. Bu da bərabərdir, kök altında 2 tam onda 2. Doğru cavabım A variantı olar. Keçək 18 nömrəli tapşırığa. 18 nömrəli tapşırıqda qutu diaqramında mağazadakı ayaqqabıların qiymətləri verilmişdir və Q1, Q2, Q3-ü soruşur. Əvvəldə də izah eləmişdik ki, Q1, Q2, Q3 nədir? Demək, indi baxırıq ki, şəklə uyğun olaraq bu şəkli 40 bura göstərir. Belə bir şey çəkiblər. Baxın, qulpun uzunluğu, balacalığı aralarındakı həmin iki ədədin arasındakı fərqə uyğundur. Məsələn, tutaq ki, bura 90-ı göstərir, bu da 130-dur. 130-dan 90 çıxardıram, 40 eləyir, amma digərində məsələn bura 40-dır, burada 20-dir. 40-la 20-nin arasında fərq 20-dir. Deyə bu qrupu daha balaca çəkiblər. Yəni sayı göstərmir oradakı ədədləri. İndi buranı 70 yazıbsa, bu onda Q2-mizi göstərir. Ucundakı Q1-dir. Burada yazılan da Q2-dir. Bizdən nəyi soruşur? Q1, Q2, Q3-ün cəmini soruşur da. 40-ın üzərinə 90, üzərinə də gələrəm 70-i bərabər olar 200-ə. Doğru cavabım E variantı. Sonra, yəni Q1-ə birinci kvartildir, Q3-ə də üçüncü kvartil deyirlər. 19-cu sual. Verilən məlumatın tezlik histoqramını tapın. Ümumiyyətlə, histoqramda biz bilirik ki, sütunlar bir-birlərinə birləşik şəkildə olur. Bunu çox rahat cavablardan da görə bilərik. Məsələn, burada nəyə baxırıq? İşçilərin sayı 15, 20, 30. Əvvəlcə bunlara baxmalıyıq ki, hamısını da doğru yazıblar, məsələn, cavabları. Sonra 20 ilə 25 arası varsa, 20-dən kiçik ədədlərdən başlamalıdır da, yəni 20-dən başlamayacaq. 20-dən kiçik ədəd nədir? Məsəl üçün 19 tam onda, baxın 5-5 azaldıblar deyə 19 tam onda 5-dən başlayacaq. Ən yüksəkdə 49 deyə 49 tam onda 5-də də bitsin. Yəni bu arıqların içərisində olmalıdır. Baxıram ki, 20 tam onda 5-dən başlayır. A variantı ola bilməz. B variantı ola bilər. Ağlımızda tutaq. Sonra C variantında ola bilər. Sonra D variantı olmaz. 20 tam onda 5-dən başlayıb. Bu 20-dən başlayıb 49-da bitirib E-yə də baxarıq. Bu üç varianta baxa bilirik. Sonra, indi baxırıq ki, burada sonra nəyə fikir verməliyik. Deyir ki, 20 ilə 25 arasında 15 nəfərdir. 20 ilə 15. Sonra baxıram ki, bunlar hamısında aralıqlara da baxaq. 20 ilə 25 arası. Baxın, 25 tam onda 5-i qeyd edib. D, E variantı ola bilməz. Sonra qaldı B ilə C variantı. B ilə C variantı. İndi B-yə baxaq.
19,5-nə 24,5 yazım. Amma yazdığı, çəkdiyi sütun var ha. Yəni 19,5-nə ən azı 20-nə 25-ə almalı idi içərisində, amma bunu qeyd eləməyib. Məsələn, üçün A var, B variantı da olmaz. C variantına baxa. Baxın, 19,5-nə 25,5 arası yazıb. Bəli, 20-nə 25 yaş arası bura düşmüş olur. Sonra 26-nə 31, baxaq C variantında. 25,5-dən başlayır, 31,5-də başlayır. Bəli, C variantı doğru cavabımız, amma digərlərində ümumiyyətlə aşağıdakı göstəricilər doğru verməyiblər. Yəni tutaq ki, sütunu göstərirsə, bu aralığı göstərməlidirsə, 20 ilə 25 yaş arası. Bu aralığın içərisini göstərməlidir də tam olaraq. Amma məsəl üçün mən belə yazıramsa, 20 ilə tutaq ki, 24,5. Burada yerləşmir axı 20 ilə 25 yaş arası. Yəni bu aralıq düzgün deyil. Burada da C variantımızdır, variantımız. Sonra ən sonuncu, bir də qaldı 20 nömrəli tapşırıq. 20-yə baxaq. Deyə birinci torbada 6 mavi, 7 dənə də qırmızı var. Birinci torbadadır. İkinci torbada da 4 dənə mavi, 3 dənə də qırmızı var, şar. Deyə birinci torbadan 5 şar götürülüb ikinci torbaya qoyuldu. Sonra torbaların hər birindən təsadüfi olaraq bir şar çıxarıldı. Çıxarılan hər iki şarın mavi olma hadisəsi, mavi olması hadisələrinin ehtimalları bərabər olub. Və olarsa əvvəlcə birinci torbadan götürülən şarlardan neçəsi mavi olmuşdur? Mən nə qədər şar götürüldüyün, 5 dənə şar götürüldüyün bilirəm, amma mavidən neçə dənə götürüldüyün bilmirəm. Bəlkə elə 5-i də mavidən götürülüb, yəni birinci torbada. Ona görə ümumi hal üçün 6-ın üzərinə 5 dənəsini götürüblər də ücret buradan. Nə yazacaq? Birinci üçün yazacağım ki, 5-in götürüblərsə, 6-dan 5 çıxartsaq, 7-in üzərinə 6 gəlirəm, 2, 6, 12, 13-dən 5 çıxardıram, 8 dənə. 8 dənədən birini seçəcəm. İndi burada mavilərin sayı neçə dənə qalıb, onu bilmirəm. Ona görə 6-dan çıxardıram, x-dan 1 dənəsini götürəcəm, bərabərdir. İndi götürüb bunu 5 dənəsini bunun üzərinə veriblər deyə. Toplamda 7 dənədir, üzərinə də 5-in gəlsəm eləyəcək 12 dənə. 12 dənədən birini seçiblər. İndi burada mavilərin sayı 4 dənədir. Amma bilmirəm axı, əgər məsələn burdan 3 dənə mavi götürüblərsə, bunun üzərinə əlavə eləyəndə 4 üstə gəlir. 3, 7 olur məsəl üçün. Yəni burada x sayda götürmüşəmsə, 4-ün üstünə x gəlir. Bundan da bir dənə seçəcəm. Bunlar bir-birinə bərabər imiş. 6-x bölünsün 8 bərabərdir. 12-də 4 plus 8. Bununla bunu aparsaq burada 2, 3. 3-6-18-3x bərabərdir. 2-4-8. Üzərinə gəlsin 2x, digər tərəfə keçsən 5x bərabərdir ona, x də bərabərdir 2 deyərəm. İndi bizə soruşurdu ki, əvvəlcə neçə birinci torbadan götürülən şarların neçəsi mavi olmuşdu? Mavilərin sayına, mavi şarların sayına 2 demişdi, x demişdi, o da 2 oldu. Doğru cavabım A variantı olar. Test 6-nın və bu bölmənin sonuncu testi idi. Dinlədiyiniz üçün təşəkkürlər.